hesaplar, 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 hesaplar. Bir grup əlilli olan insanlar, hansı ki hükümet onları izolasiya eləyir, 50 manatla, 150 manatla başların piyliyir, batır sosial müavinətdən. Onların artırılması üçün yığışmışıq bura. Nazir müavinləri bizi içəri bastılar, medianı yığışdırdılar ki, siyasiləşdirirsiniz, şov yaradırsınız. İndi də biz burada yolu bağladıq, yenidən təzədən fikrimiz var bağlamağa. Çünki çıxmırlar, bizə bir dənə hesabat vermirlər. Yaxşı, çox olsa çıxsınlar, desinlər ki, siz izolasiya eləmişik, siz bizə lazım deyilsiniz, gedin özünüzü dolandırın, bu qədər, nə bilim. Nazim işçisi gəlir, əlilə qarşı təkram istifadalar işlədi. Media qarşısına cavab vermirlər. Utanmırlar mı? Media qarşısına çıxmırlar, bəli. Media qarşısına çıxmırlar. Niyə çıxmırlar media qarşısına? Çıxsın, biz sözümüzü deyirik, onlar da bizə cavab versin, hesabat versinlər ki, biz niyə bu vəziyyətdə yaşayırıq? Bizi nə vadar eləyib, bizi nə məcbur eləyib, biz bura bugün çıxmışıq. Bizi məcbur eləyən bir səbəb var ki, biz bura çıxmışıq. Niyə biz... Rahat yaşadığımız yerdə niyə biz gəlib burada günün altında özümüzü yandırmalıyıq? Hesabat! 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 Gəlin, daha mı gəlsin, bura şişələri verin. Gəlin! Gəlin, gəlin, döyün. Hiçbir şey cavab verilməzsə, bizim bu sosial məsələmiz çox az nəzarlıqda, tək pensiyadır. Bu qaz məsələsi, işıq məsələsi, kommunal məsələri, valla ödəyə bilmir. Valla mənim körpə uşağım var evdə, üzr istəyirəm. Təsərinizə gətirin ki, o bir tərəfdən xəstələndi, qaza ekonomiyyədiyimə görə, mən də bir tərəfdən. Böyrək məsələm var, o 5-6 aydı böyrək məsələni çəkirəm. Da indi siz qəbul olur, rəhbərlik tərəfindən qəbul olur. Nazir müavini qəbul edir. Siz də öz təkliflərinizi verdiniz, düzdür. İndi imkan verir ki, məsələnin həlli istiqam edin ki, siz bura yığışmağına adı nəyə... Nəsə, bu... Elə bilir ki, siyasiləşdirirsiniz də özünüzdə. Siz sizin dostlarınız. Sizdən gözləmirdi. O sizdir, bir dənə sizdən gözləmirdi. Biz nəyə görə deyirəm? Biz hamımız bir-birimizi dərin tanırıq, düzdür. Allah razı olsun. Allah sizdən hamımızı, Allah şəfa versin. Yenə deyirəm, mən də sizinlə həm köpəyəcəyəm. Amma bir şey var da. Dediyiniz tələblər, qaldırdığınız məsələlər bir dəfə baxılıbdır mart ayında. Müraciət də olunubdur lazım yerlərə. İndi əlavə olacaq ki, bir gün içə dəhəll olunur. Üç aydan sonra nazir müdürlüyə qəbul edir. Yoxdur burada nazir, axşam. Hayır, hayır. Yoxdur, nazir ezamiyyətdədir. İndi əlavə edin. Böyük edib ezamiyyətdə, ona sözü gəlsin. Müraciəti verin mənə, mən gələn birinci günlə əlaqa satılır. Nazir necə bəs edəcəkdir? Bunların bu halından sonra. Bəli. Bunlar bu vəziyyətdədir. Bunlar bu vəziyyətdədir. Nazir necə ezamiyyətə gedir? Siz qabuğda olmuşsunuz da, yox? Yox, yox, siz ol. Sevda Səfərə, niyə dəyişmədi? Dəyişdibdi, narahat ol. Dəyişibdi, müraciət var. Bütün təkliflər nəzərə alınıb. Mən deyirəm sizə, deyirəm, ikinci gün nazirin qabuğuna rahim, siz bir nəfər də gəlsin. Birdə medianın ailəsi, nədir? Medianın ailəsi ehtiyac yoxdur qabuna gəlir. Niyə ehtiyac yoxdur? Çünki meydan TV qadağan olunmuş televiziyadır, ona görə. Ona görə ki, gələdi çəkir.